Təhsil Nazirliyi və Asan Xidmət Mərkəzinin Asan Peşə layihəsi çərçivəsində 2016-2017-ci tədris ili üzrə peşə ixtisas təhsili müəssisələrinə ilk qəbul həyata keçirilir. Proqram pilot layihə olaraq həyata keçirildiyindən qeydiyyat yalnız Bakı və Gəncə şəhərlərində mümkündür. 9 və 11-ci sinif şagirdlərinə təklif olunan peşələr bir çox sahələri əhatə edir. Onlar seçdikləri peşəyə uyğun olaraq 1 və ya 3 il təhsil almaqla həm peşəyə sahib olur, həm də attestat əldə etməklə təhsilini davam etdirə bilir. Peşə məktəbləri üçün müraciət etmişdim. Burada boş olan vakansiyalardan turizm agenti, web dizayner, geyim dizayneri var idi. Turizm agentliyini yazmışam. Hansına qəbul olsam, inşallah seçilərəm. Ümumilikdə təklif edilən vakant yerlərin sayı 5000-ə yaxındır. Dövlət proqramı əsasında həyata keçirilən layihədə təklif edilən peşələr ödənişli olsa da, Asan Xidmət Mərkəzinin müəyyən etdiyi sahələr üzrə təhsil isə ödənişsizdir. Bakı və Gəncə üzrə 33 orta ilk peşə ixtisas müəssisəsinə belə deyək 1400-ə yaxın müraciət daxil olub. Hal-hazırda sənəd qəbulu da davam etdirilir. 26 avqust tarixinə kimi də bu proses aparılacaq. Qeyd edək ki, müxtəlif ixtisaslar, müxtəlif peşələr üzrə bu proses reallaşdırılır və Asan Xidmət Mərkəzlərinə yaxınlaşaraq təhsil müəssisələrinə qəbulla bağlı köşklərdə bizim vətəndaşlarımız ixtisaslar və müvafiq sahələrlə bağlı da məlumat əldə edə bilər. Məlumat üçün bildirək ki, 2015-2016-cı tədris ilində Bakı şəhərindəki 27 ilk peşə ixtisas təhsili müəssisəsinə 4411 şagird, Gəncə şəhərindəki 6 ilk peşə ixtisas təhsili müəssisəsinə 680 şagird qəbul olunub. Bu ilki qəbulun nəticələri avqustun 26-sında açıqlanacaq. Boş yerlər qaldığı təqdirdə ikinci tur elan ediləcək. Orxan Bədalov, Əli Surxayoğlu, CBC.